2020-ci ilin noyabrın 10-da Azərbaycan və Rusiya prezidentləri, eləcə də Ermənistan baş nazirinin imzaladığı bəyanatla ordumuzun hərbi cəbhədəki qələbəsi diplomatik cəbhədə də rəsmiləşdikdən sonra bölgəyə Rus sülh məramlılarının yerləşdirilməsi qərarı alındı. Bəs sülh məramlı missiya nədir? BMT mandatlı və bu mandatdan kənarda olan qüvvələr qarşı tərəflərlə razılaşdırılmış qaydada münaqişə bölgəsində sülhü təmin etmək məqsədi ilə fəaliyyət göstərirlər. Sülh məramlıların missiyası. Sülh məramlılar münaqişə tərəflərinin hər ikisinin razılığı əsasında müvafiq bölgəyə yerləşdirilir. Sülh məramlılar qərəzsiz və neytral olmalıdır. Sülh məramlılar yalnız mandatlarının hüdudları çərçivəsində və özünü müdafiə məqsədi ilə silah istifadə edə bilərlər. Əldə olunmuş razılaşmaların yerinə yetirilməsinə dəstək göstərilməsi missiyanın başlıca vəzifəsidir. Keçid dövrünün çətinliklərinin aradan qaldırılmasına və tərəflər arasında əlaqə üçün yerli qarşılıqlı işlək mexanizmlərinin yaradılmasına dəstək göstərilir. İmzalanmış bəyanatda deyilir. Dağlıq Qarabağda təmas xətti və Laçın dəhlizi boyu Rusiya Federasiyasının 1960 sayda odlu silahlı hərbi qulluqçusundan 90 hərbi zirehli texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət sülh məramlı kontingenti yerləşdirilir. Rusiya Federasiyasının sülh məramlı kontingenti erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. Rusiya Federasiyasının sülh məramlı kontingentinin qalma müddəti 5 ildir və müddətin bitməsinə 6 ay qalmış, hazır ki, müddəanın tətbiqinə xitam verilməsi niyyəti ilə bağlı tərəflərdən hər hansı biri çıxış etməzsə, müddət avtomatik olaraq növbəti 5 ilə uzadılır. Amma artıq buna ehtiyac qalmadı. Rusiya sülh məramlı kontingenti vaxtı bitməmiş Azərbaycan ərazisindən çıxarılır, çünki keçən ilin sentyabrında Azərbaycanın həyata keçirdiyi antiterror tədbirləri nəticəsində münaqişə tərəfi hesab olunan erməni silahlıları Azərbaycan ərazilərindən tərki silah edilərək çıxarıldı və bununla da Rus kontingentin yerinə yetirəcəyi funksiyalar tamamilə aradan qalxdı. Sülh məramlı kontingentə məxsus ilk heyət və hərbi texnika Kəlbəcər rayonundakı Alban məbədi Xudavəng monastırının ərazisindən çıxıb. Hazırda Xudavəng monastırını Azərbaycan polisi mühafizə edir. Bu isə Azərbaycanın yeni reallığı növbəti diplomatik uğuru kimi səciyyələndirilir. Sülh məramlıların Azərbaycanı tərk etməsindən Rusiya-Azərbaycan münasibətləri tamamilə yeni bir tarixi mərhələyə qədəm qoyur. Yəni Rusiya-Azərbaycan münasibətləri heç bir Rusiyanın hərbi iştirakçılığı olmadan qurulan iki tərəfli, bərabər hüquqlu qonşuluq münasibətləri olacaq. Bu da öz-özlüyündə ayrıcə bir tarixi hadisədir. Ermənilər könüllü şəkildə Azərbaycanı tərk etdilər. Sülh məramlılar da vaxtından əvvəl yenə Azərbaycanı tərk etdilər. Demək, artıq 10 noyabr 20-ci il müştərəflik bəyanatına da qayıtmayacaq. Bu da mühüm bir tarixi hadisədir. Yəni bundan sonra kommunikasiyaların açılması da Ermənistan və Azərbaycan arasında sülhün əldə olunması da artıq bu gerçəkliklər əsasında, yeni gerçəkliklər əsasında başlayacaq. Rusiyalı ekspertlər də deyirlər ki, sülh məramlıların geri qayıtması əvvəlcədən gözlənilən idi. Vəvod rəsiyskih miratvorsov iz Qarabaha. İndi vəziyyət tamamən dəyişib. İndi Ermənistan silahlı qüvvələri Qarabağ ərazisini tamamilə tərk edib. Ona görə də orada ayrıca xətt yoxdur. Azərbaycan dinc əhalisi Azərbaycan legitim rəhbərliyi tərəfindən təmin olunur. Bir müddət Rusiya sülh məramları orada qaldı. Çünki Azərbaycanın rəhbərliyinin erməni dinc əhalisinin bir qisminin Qarabağı geri dönəcəyinə ümidi vardı. Amma indi dönüşün baş verməyəcəyi bəllidir. Ona görə Ermənistan rəhbərliyi bunun üçün şərait yaratmadı. Rusiya sülh məramlı kontingentinin Qarabağdakı missiyasını tam yerinə yetirilmiş hesab etmək olar. Artıq orada sülh məramlılara ehtiyac yoxdur. Çünki Qarabağda döyüşən tərəflər yoxdur və Qarabağın Azərbaycana məxsus olması ilə bağlı heç kim mübahisə etmir. Bu o deməkdir ki, hərbçilərimizin evə qayıtmaq vaxtıdır. Bu fikirləri ITV Xəbərin Rusiya bürosuna ekskluziv açıqlamasında Dövlət Dumasının Müdafiə Komitəsinin sədrinin birinci müavini Aleksey Juravlev bildirib. Hərbçilərimizin evə qayıtmaq vaxtıdır. Mən yaxşı xatırlayıram ki, bir il bundan öncə Ermənistan baş naziri Azərbaycanın ərazi bütövlüyünü tanıyıb. Yəni ki, Qarabağla birlikdə, hansı ki, hər zaman beynəlxalq ictimaiyyət tərəfindən bu belə tanınıb. Bugün Azərbaycan öz ərazi bütövlüyünü 100% bərpa edib. Bugün hansısa ciddi münaqişənin olacağından danışmaq artıq yersizdir.
Ona görə ki, Azərbaycan rəhbərliyi tamamilə müdrik qərar verir, öz məqsəd və vəzifələrini gözəl anlayır. Bu vəzifələr icra olunur. Azərbaycanın sərhədləri bərpa olunur. Bizim oradakı hərbi kontingentimizə ehtiyac yoxdur. Biz hərbiçilərimizi öz evimizdə gözləyirik. Beləliklə, iki ölkənin ali rəhbərliyinin qərarı ilə sülh məramlarının vaxtından əvvəl çıxarılması sentyabrda yekunlaşacaq. Bütöv, suveren ölkə kimi bütün ərazilərimizə nəzarəti Azərbaycan əsgəri özü yerinə yetirəcək. Nəzrin Elxan Zaur Ağamir, İTV Xəbər.